Əşrəf Abbasovun Gənclik Rəqsidir əsəridir. Çox çətin texniki baxımdan çətin əsərdir və bu əsərlə də biz Space tamaşaçıları ilə xudahafizləşirik. Sağ olun deyirik. Məhfura xanım, sizə sağ ol deyirik. Space televiziyasının rəhbərliyinə şəxsən görkəmli kino rejissor Vaqif Mustafayevə minnətdarlığımızı bilirik ki, belə cavan, gözəl ifaçıları dəvət edirlər. Hər səhərin bax, belə gözəl, maraqlı tədbirlər, gözəl bir proqramla bizi dəvət elədiyinizə görə sağ olun deyirik, var olun deyirik. İnşallah gələn görüşə görüşərik.